Ermənistanın baş naziri ilə Azərbaycan prezidenti arasında görüş anı çox yaxındır. Bu barədə Ermənistanın xarici işlər naziri Zöhrab Nasakanyan martın 29-da Viyanada prezident İlham Əliyevin Ermənistanın baş naziri Nikol Paşinyanla görüşü haqda məlumatları şərh edərkən deyib. Görüş Minsk qrupu həmsədrlərinin iştirakı ilə keçiriləcək. Bu İlham Əliyev ilə Paşinyanın ilk görüşü deyil, doğrudur. Bu vaxtda da keçirilən görüşlər qeyri-rəsmi görüşlər olub. Bundan öncə 2018-ci il sentyabrın 28-də İlham Əliyev və Nikol Paşinyan arasında düşənbədə qeyri-rəsmi görüş olub. Bu il yanvarın 22-sində isə Davos Dünya İqtisadi Forumu çərçivəsində Azərbaycan Prezidenti İlham Əliyevin Ermənistanın baş naziri Nikol Paşinyanla qeyri-rəsmi görüşü olmuşdu. Görüşlərdə Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına dair danışıqlar prosesinin hazırki vəziyyəti müzakirə edilib. Rəsmi Bakı dəfələrlə nəticəli danışıqların vacibliyini bəyan edib. Martın 29-da gözlənilən görüşə gəlincə, keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov hesab edir ki, Paşinyan danışıqlar formatının dəyişdirilməsi ilə bağlı mövqeyini dəyişməlidir. Ermənistanın baş nazirin bəyanatları nəticəsində danışıqlar prosesi demək olar ki, iflic vəziyyətindədir. Yəni, onun bəyanatı ki, sülh naminə torpaqları biz qaytaran deyilik. Demək olar ki, danışıqlar prosesi dayandırılıb. Və indi gözlənilir ki, bu Viyanada olan görüşdə bu mövqeyə aid, yəni bundan qabaq bəyan elədiyi mövqeyə aid hansı təzə mövqe bəyan olunacaq? Əgər bu təzə mövqe bəyan olunmasa, demək danışıqların bərpası, real danışıqların bərpası mümkün olmayacaq. Biz hamımız başa düşürük ki, bunu həm sədrlər də öz bəyanatında əks etdiriblər, digər fövqal dövlətlər də xüsusi bəyanatlar veriblər ki, əgər torpaqlar azad olunmasa, deməli, danışıqların prosesi mümkündür. Hesab edirəm ki, Viyanada bu suala cavab veriləcəkdir. Politoloq Arzu Nağıyev isə deyir ki, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan və Ermənistanın xarici işlər nazirlərinin görüşləri, prezidentlə baş nazirin qeyri-rəsmi görüşləri tərəflərin mövqeyinin araşdırılması istiqamətində görüş olub. Gözlənilən görüş isə Paşinyanın hesabat öncəsi addımıdır. Aprel ayında Paşinyanın hakimiyyətə gəlməsinin il dönümüdür və o hesabat verməlidir. Əsas hesabat da məlum məsələdir ki, o ilk dəfə hakimiyyətə gələndə korrupsiya ilə mübarizə, orduda olan hərc-mərcliyin qarşısının alınması və Koçaryanın, Sarkisyanın haqqında cinayət işlərinin qaldırılması və bu istiqamətdə bir sıra sözlər vermişdi. Demək olar ki, bunların müəyyən qədər üzərində dursa da bu iqtisadi islahatlara heç bir təsir etmədi. Əsas məqam kimi təbii ki, Dağlıq Qarabağ kartının oynanılmasıdır. Yəni, bugün əgər Dağlıq Qarabağ məsələsində hər hansı bir addım atılmayıbsa, separatçılarla ümumi danışıqlığa gəlinməyibsə, deməli, burada da hər hansı bir iş görülməyib. Buna görə də bu apreldən öncə, hesabatdan öncə bu görüşü keçirməli və müəyyən aydınlıq gətirməlidir. Məlum məsələdir ki, ATƏT-in Minsk qrupu həmsədrləri ilə birgə keçiriləcək bu görüşdə Azərbaycan tərəfi substantiv danışıqların əsasən Madrid prinsiplərinə uyğun olaraq təbii ki, ərazilərin işğalçılardan təmizlənməsi, qaçqın və köçkünlərin öz torpaqlarına qayıtması və bundan sonra bu mərhələli şəkildə məsələlər həll olduqdan sonra digər məsələlərin həll olunması istiqamətində gözləntiləri var. Məlum məsələdir ki, Ermənistan tərəfi də güya Dağlıq Qarabağın mandatını almış Paşinyan, artıq separatçıların mandatını almış Paşinyan, Dağlıq Qarabağ separatçılarının fikirlərini güya çatdıracaqdır. Bu da məlum məsələdir ki, bu danışıqlardan tam şəkildə nəsə gözlənilməsə də artıq həm Paşinyanın, həm separatçıların məlum mövqeyi bilinməlidir. Bir mənalı şəkildə onlar mövqeyini ortaya qoymalıdırlar. Azərbaycan tərəfi demək olar ki, 1 milyon qaçqını olan bir tərəfdir. Eyni zamanda işğalçılar bizim suveren ərazilərimizi işğal edib. Bizim istəyimiz odur ki, işğalçılar işğal olunan ərazilərdən
çıxsınlar və artıq digər danışıqlara gedək. Ermənilərin bugünə qədər də istəyi məlum deyil. Konkret onların istəyi nədən ibarətdir, o məlum deyil. Mən düşünürəm ki, bu danışıq, bu məsələlərdə sonuncu keçiriləcək danışıqda əsas məqam ermənilərin tərəfinin birmənalı şəkildə mövqeyinin öyrənilməsi ilə başa çatmalıdır. Dağlı Qarabağın Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev isə hesab edir ki, danışıqlar davam etdirilməklə yanaşı, beynəlxalq təşkilatlar işğal olunmuş Azərbaycan torpaqlarının geri qaytarılması üçün Ermənistana təzyiq göstərməlidirlər.